Deməli, bugünkü dərsimiz olur nə? Yerin daxili quruluşu, litosfer, havaların yaranması, yerin geoloji, planetar inkişafı, yəni nə qədər danışa biləcəksə danışacaq. Deməli, yoldaşlar, yer bir planet kimi yaranır 6-7 milyard il bundan əvvəl, birinci növbədə. Buna deyirlər yerin planetar yaşı. Planetar yaşı. Bu dövrə həmçinin deyirlər ay erası. Planetar yaş, ay erası adlanma səbəbi nədir? Çünki bu dövrdə baş verən proseslərin tıpqısının aynısı baş vermişdi ayda. Yəni, yerdə baş verən hadisələrin eynisi həmçinin ayda baş vermişdi. Ona görə bu dövrü adlandırırlar ay erası. Yerin planetar yaşında nələr olmuşdu, nələr baş vermişdi? O zaman deyirik ki, ümumiyyətlə, yerin yaranması haqqında fərziyyələr var. Birinci fərziyyədən danışsaq, deməli, Kant-Laplace nəzəriyyəsi var. Kant-Laplace, Şmidit-Fesenkov nəzəriyyəsi var. Bir də Big Bang nəzəriyyəsi var. Kant-Laplace nəzəriyyəsinə görə yer qızmar toz-duman hissəciklərindən yaranıb. Şmid-Fesenkova görə soyuq hissəciklərdən yaranıb. Big Bang-də isə nöqtə partlayış, böyük partlayışdan yaranmışdır yer. İndi bunların içərisində ən dolğunu böyük partlayışın nəzəriyyəsidir. Belə ki, böyük partlayış bir dənə, belə deyək, səma cismin sıxılıb parçalanıb partlaması nəticəsində mərkəzdə Günəş, ondan sonra Merkuri, Venera, Yer, Mars, Yupiter, Saturn, Uran, Neptun, nəsə. Bu nə yaranmışdı? Bizim qalaktika yaranmışdı. Hansı ki, bunun da mərkəzində nə dayanmışdı? Günəş dayanmışdı. Belə ki, bax, bu dayanan Günəşin təsiri ilə yer kürəsi, cazibəsi ilə, daha doğrusu, yer kürəsi başlayır Günəşin ətrafında neynəməyə? Hərəkət eləmək. Yer kürəsi həm öz ox ətrafında dönür, həm də Günəş ətrafında dönür və Günəşin ətrafında bir dənə bax, belə bir dövrə vurur. Günəşin cazibəsi ilə Günəşin ətrafından qırağa çıxa bilmir, Günəş ətrafında dövr eləyir. Dövr elədiyi bu xət onun orbitidir. Yer öz oxu ətrafında fırlanan zaman deməli nə baş verir? Mərkəzə qaçma qüvvəsi yaranır. Həmin bu mərkəzə qaçma qüvvəsinin təsiri ilə ağır elementlər yerin nüvəsinə doğru, yüngül elementlər isə səthə doğru çıxaraq hərəkət eləyəcəkdir. Və yerin dərinliyinə doğru getdikcə, bu sözü yadınızda saxlayın, radioaktiv maddələr urandır, radiumdur, toriumdur, boriumdur, valadyumdur. Deməli, bunlar radioaktiv maddələr parçalanacaq, bir sürtünmə, sürüşmə qüvvəsinin təsiri ilə burada bir istilik yaranacaq. Həmin o radioaktiv elementlərin parçalanması daxildə temperaturun artmasına səbəb olacaq və kütləvi şəkildə hər tərəfdən, bax, bu yer kürəsinin hər tərəfindən vulkan neyniyəcək? Püskürəcək. Yer kürəsinin bütün üzəri odlu maye ilə örtüləcək. Bu dövrdə, bu dönəmdə, yəni bu hamısı 6-7 milyard il bundan qabaq baş verib də bu sadaladığım şeylərin hamısı, danışdığımın indi hamısı. Və bu dövrdə yer kürəsinə kütləvi şəkildə meteoroidlərində bir yağış olacaq, axın olacaq. Meteoroidlərin gəlməsinin səbəbi nə idi? Yer kürəsinin üzərində atmosfer qatı yox idi. Atmosfer qatı bilirsiniz ki, yeri meteoroid yağışından qoruyur hal-hazırda. Ona görə indi gələ bilmir həmin o meteorlar yerə kütləvi şəkildə. Deməli, kütləvi şəkildə meteorlar gəlirdi. Meteorların tərkibi iki cür olur. Bir daş tərkibli olur, bir dəmir tərkibli olur. Dəmir tərkib təbii ki, sıxılır, ağırlaşır və onlar hamısı gəlir, yerin nüvəsinə doğru irəliləyir və yerin nüvəsini neyniyir? Təşkil edəcəkdir. Hə, kütləvi vulkan püskürmüşdü axı burada 6-7 milyard il bundan əvvəl. Yer qabığı da yox idi o dönəmdə. Həmin bu odlu maye olan lava 2 milyard ilə qədər davam edən bir soyuma nəticəsində yekunda soyuyaraq yer kürəsinin üzərində nazik bir qat əmələ gətirir ki, həmin bu nazik qat ilk yer qabığıdır. İlk yer qabığının adı bazaltdır. Bazaltın yaranması ilə nisbətən yer səthində temperatur asta-asta başlayacaq aşağı düşməyə. Çünki artıq vulkan ürəyi istədiyi kimi hər yerdən püskürüb çıxa bilməyəcək. Çünki nazik də olsa yerin nəyi yaranmışdı? Qoruyucu qatı olan ilk qabığı yaranmışdı bazaltın yaranması ilə. Və vulkan püskürməsi səngidi. Temperatur başladı azalmağa. 1000-1500 dərəcə yerin səthində temperatur var idi. Atmosferdə 700 dərəcəyə qədər yüksəlirdi həmin o dövrdə.
və qara bulud idi, qara bulud. Yerin cazibəsi ilə vulkan püskürdüyü o qara tüstü var ha, alıb yer kürəsinin bütün üzərini bürümüşdü. İlkin atmosferdə bax həmin o idi. Karbon qazından ibarətdir. Oksigendən zaddan danışa bilmərsən o dövrdə. Vulkan püskürməsi səngidir. Temperatur da 100 dərəcənin altına düşən kimi kondensasiya baş verdi. Kondensasiya baş verdi. Kondensasiyanın baş verməsi ilə əlaqədar olaraq bax bu ilk bazaltın üstünə kütləvi yağışlar yağmağa başladı. Həmin bu yağışlar ilk bazaltın üstündə ilkin okeanı yaratdı və həmin bu ilkin okeanın adını da qoyduq Pantalas. Deməli, Pantalasın yaranması ilə yerin planetar mərhələsi başa çatdı və bununla da yerin geoloji yaşı başladı. Sual versə ki, yerin geoloji yaşı hansı hadisə ilə başladı? Deyəcəm, Pantalasın yaranması ilə. Yerin planetar yaşı hansı hadisə ilə bitdi? Deyəcəm, Pantalasın yaranması ilə. İndi planetar mərhələyə aid olanları bir də sayıram. Deməli, 6-7 milyard il bundan əvvəl yerin planetar mərhələsi başladı. Ay dövrü adlandı, ay erası adlandı. Yerdə baş verən proseslər ayda da baş vermişdi. Yerdə baş verən proseslər nə idi? Vulkan püskürməsi idi. Niyə vulkan püskürürdü? Deyirsən, yerin daxilinə doğru radioaktiv maddələr parçalanmış, temperatur artmış, təzyiq artmış və vulkan püskürüb çıxmışdı. Vulkanın qabağını alan heç bir maneə yox idi o dövrdə. Yəni, yer qabığı yox idi. Həmin o odlu maye tədricən quruyur, ilkin qabıq bazaltı yaradır. Bazaltın yaranmasına vulkan püskürməsi səngiyir. Səngiyəndən sonra temperatur azalır. Temperaturun azalması ilə kondensasiya olur. Kondensasiya olanda buxar maye hala keçir, kütləvi şəkildə yağış yağır və yer kürəsinin üstünü bütöv şəkildə su təbəqəsi tutur və ilkin okean olan Pantalas okeanı yaranmış olur. Pantalasın yaranması ilə yerin planetar mərhələsi başa çatır və yerin geoloji yaşı başlayır. Bu dövrdə həmçinin kütləvi meteorlar gəlirdi. Meteorların gəlməsinin səbəbi atmosferin olmamağı idi və bu su var ha yoldaşlar, su hardan gəldi yerə? Bir, kosmosdan gəldi. Kosmosdan gələn sular yerin 10-15 santimetrlik hissəsini əhatə edir, o qədər çox deyil. Əsas sular mantiyadan vulkan püskürəndə ayrılan sular idi. Hansı ki, o sulara deyəcəyik yuvenil sular. Bax, bu oldu beləncik. 4,5 milyard il bundan əvvəl yerin geoloji yaşının başlanma qədəmi oldu, geoloji yaş. Deməli, yerin geoloji yaşında bəzi hadisələri bilmək vacibimizdir bizim. Gəlin görək burada. Yer qabığı tədricən zamanla formalaşır. 2 dənə yer qabığı olur. Materik tipli yer qabığı var. Bir də okean tipli yer qabığı var. Deməli, yoldaşlar, materik tipli yer qabığı daha cavandır. Materik tipli yer qabığı daha qalındır. Materik tipli yer qabığında çökmə, qranit, bazalt qatı var. Okean tipli yer qabığı daha qədimdir. Okean tipli yer qabığı daha nazikdir. Okean tipli yer qabığında çökmə və bazalt qatı var. Deməli, materik tipli yer qabığında qranitlə bazaltın arasında bir konrad sərhəd var. Hansı ki, okean tipli yer qabığında bu konrad sərhəd yoxdur. Niyə yoxdur? Qranit qatı yoxdur. Bəs qranit qatı okean tipli yer qabığında niyə yoxdur? Deyəsən, okean tipli yer qabığı çox nazikdir. Orada qranitin əmələ gəlmə şəraiti olmur, qranit üçün əlverişli deyil. Qranit nə etməlidir? İntruziv suxurdur. Altda qalıb soymalıdır və orada çıxır, yenə üstdə soyur. Bazaltın üstündə sanki bir dənə formalaşır, bazalt qatı formalaşır. O nöqteyi nəzərdən yarana bilmədi. Yerin geoxronoloji cədvəlinə nəzər yetirsək, nə görərik? Görərik, eon var. Eon ayrılır eraya, era ayrılır dövrə, dövrlərdə qırışıqlıq mərhələsi dağ əmələ gəlməyi yəni olmuşdur. 2 dənə eon var, kriptozoy eonu, bir də fanerozoy eonu. Kriptozoy eonuna deyirlər gizli həyat, fanerozoy eonuna deyirlər aşikar həyat. Kriptozoy eonunda yarananlar çox sadə quruluşa malik olmuşdur. Əsasən, üzr istəyirəm, onurğasızlar yaranmışdır və heç nə öyrənə bilməmişlər demək olar ki, ona görə o dövr gizli qalıb və gizli həyat adlanır. Kriptozoy eonunun eraları arxey ilə proterozoydur, dövrləri yoxdur, qırışıqlıq mərhələsi isə Baykal qırışıqlığıdır. Növbəti eon fanerozoydur. Burada paleozoy, mezozoy, bir də kaynozoy kimi eralar var. Paleozoyun dövrlərini bizdən istəsə Kemberi Ordovik deyəcəyik. Kemberi Ordovikdə Baykal başa çatdı.
Kim biri Ordovik, Silur, Devon deyəcəyik. Silurla Devonda Kaledon qırışıqlığı başa çatdı. Daş kömür. Perm deyəcəyik, burada da Hertzin qırışıqlığı başa çatdı. Daş kömürə digər adı karbon da müraciət eləyə bilərsiniz. Mezozoyda Trias Jura təbaşirdir. Dağ əmələ gəlməsi Kimmeri və ya Mezozoy qırışıqlığıdır. Kaynozoyda Paleogen, Neogen, bir də dördüncü dövr. Dağ əmələ gəlməsi isə Alp qırışıqlığıdır. Dördüncü dövrə antropogen mərhələ, Paleogen, Neogen isə üçüncü dövrdə deyə müraciət elə getsin, qorxma ginən. Və bu qırışıqlıqlarda yaranan dağları, əraziləri incə-incə vurğulamağa çalışaq. Dedik ki, ən qədim qırışıqlıq Baykaldır. Baykal qırışıqlığında indiki ərazilərin özəyi, bünövrəsi, skeleti deyək ki, yarandı, kökü yarandı, kök formalaşdı. Burada Şimali Amerikanın şərqi, Cənubi Amerikanın şərqi, fikir versək litosfer havalarının orta hissələrini göstərməyə çalışacağıq. Yəni bünövrəsini göstərməyə çalışacağıq. Demək, Şimali Amerikanın şərqi, Cənubi Amerikanın şərqi, Afrika, Avstraliya, Antarktidanın mərkəzi, Avrasiyada isə Şərqi Avropa və ya Rus, Sibir platforması, Çin, Koreya, Hindi-Çin, Cənubi Çin, Hindistan, hər tərəfdən seismik zona ilə əhatə olunmuş Tarim platformaları neynədik, yarandı. Həmin bu Baykalda yaranmış, onlar öz dövründə əzəmətli dağlar idi. Sonradan indi illərlə zaman keçib axı, xarici qüvvələrin təsiri ilə bax bu əzəmətli gördüyünüz dağlar aşınıb, parçalanıb, nələrə çevrilmişdi? Düzənliklərə çevrilmişdi. Təqribən bir 5 milyard ildir, 4 milyard ildir həmin o ərazilər neyniyir? Xarici qüvvələrin təsiri ilə aşınıb, hamarlanmaya məruz qalmışdır. Növbəti qırışıqlıq Baykaldan sonra gələn qırışıqlıq Kaledondur. Kaledonda Şimali Amerikada Appalas dağlarının şimalı, Cənubi Amerikada Braziliya, Afrikada Kalahari, Avstraliyada elə şey yoxdur. Avrasiyada Skandinaviya dağları, İrlandiya dağları, sonra Altay, Sayan, Tianşan dağlarının şimal hissəsi yaranmış oldu. Növbəti qırışıqlıq Hertzin qırışıqlığıdır. Hertzin qırışıqlığında Appalas dağlarının cənubu, Ural dağları yarandı. Altay, Sayan, Tianşan dağlarının cənub hissəsi yarandı. Kap və Əjdaha dağları yarandı. Böyük su ayrıcı dağlar yarandı. Cavan platformalar olan Qərbi Sibir, Turan, Ön Qafqaz əraziləri neynədi? Hertzin qırışıqlığında yaranmış oldu. Növbəti qırışıqlıq isə Kimmeri qırışıqlığıdır. Kimmeri qırışıqlığını yadımızda saxlayaq ki, Cənub materiklərində elə əzəmətli ərazilər yaranmadı, heç demək olar ki, olmadı. Kimmeri qırışıqlığı şimal materikləri üçün, Avrasiya və Şimali Amerika üçün xarakterikdir. Belə ki, Şimali Amerika materikində yarandı Qayalı Kordilyer, Avrasiyada yarandı Verxoyan iski, Çer iski, Sixoti Alin, Stanovoy, Kunlun, Tibet, Yablanovoy, Cubcur silsilələri yarandı. Yəni, bir də deyirəm, Şimali Amerikada Qayalı Kordilyer, Avrasiyada iskilər, Verxoyan iski, Çer iski, 2 dənə sı ilə başlayan Sixoti Alin, Stanovoy, Kunlun, Tibet, Yablanovoy, Cubcur silsilələri yarandı. Və nəhayət, ən cavan qırışıqlıq Alp qırışıqlığıdır, hansı ki, onun içində yaşayırıq, o dövrdə yaşayırıq. Şimali Amerikada sahil kordilyer yarandı. Sahil kordilyerdə ən hündür zirvə 61-94 Makkinli Denalidir. Ant dağları yarandı, hansı ki, burada ən hündür zirvə Cənubi Amerikada 69-60 Akonkaguadır. Afrikada Atlas dağları yarandı, hansı ki, ən hündür zirvə 41-65 Tupkaldır. Avrasiyada isə Piriney yarımadasında Piriney dağları, Əndəlüs dağları, Apennin dağları, Alp dağları. Alp dağlarında 4800, onu da yazırlar 4800. 7 də yazılar Mont Blanc yarandı. Karpat 26-55 Qarlaxovski ştit. Karpatın altında Stara Planina. Türkiyədə Qara dəniz sahillərində Pont, Aralıq dəniz sahillərində Tavr, Qafqaz, Zagros, Pamir, Kopet dağ, Himalay, Hindukuş dağları neynədi? Yaranmış oldu. Alp qırışıqlığında Şərqi Afrika sınması aktivləşdi. Alp qırışıqlığında Altay, Sayan, Tianşan dağları yenidən qırışmaya məruz qaldı. Və ona görə buna biz gələcəkdə nə deyəcəyik? Qırışıq faylı dağlar deyəcəyik. Bu da oldu bizim qırışıqlıq mərhələmiz.
Və bundan sonra yerin daxili quruluşuna nəzər yetirməyə çalışaq. Yerin daxili quruluşu deyəndə heç də özümüzü çətinliyə salmadan nə deyirik? Deyirik ki, ay müəllim, qoy bunu təpəs üstə yaz. Yerin daxili quruluşu, ay müəllim, 3 hissədən ibarətdir, yer qabığından ibarətdir, mantiyadan ibarətdir, bir də nüvədən ibarətdir. Deməli, nə dedik? Yer qabığı, mantiya, bir də nüvədən ibarət oldu. Yerin qabığında gəl görək hansı suxurlar var. Deməli, burada çökmə qat var, bir də qranit qat var, onun altında bazalt qatı var. Mantiya nədən ibarətdir? Üst mantiyadan ibarətdir, alt mantiyadan ibarətdir, nüvə nədən ibarətdir? Xarici nüvədən ibarətdir, bir də daxili nüvədən ibarətdir. İndi yer qabığını gəlin parçalayaq, görək burada nə verəcək. Baş, deyəcəyik ki, qranitlə bazaltın arasında sərhəddin adı Konrad sərhəddir. Yer qabığını bilirsiniz də, bu mən yazdığım material tipi yer qabığıdır zaten. Yer qabığı, yəni bazaltın altında bir dənə sərhəd var. Bu Moxo sərhəddir. Moxo Robičić Yugoslaviyalı alimin adı ilə bağlıdır. Və üst mantiyanı böləcəm 2 yerə. Üst hissəsinə bərk deyəcəm. Bunun alt hissəsinə sıyıq deyəcəm. Bu qələm qəşəng görsənmədi. Üst mantiyanın üst hissəsi bərk. Alt hissəsi isə nə olacaq? Sıyıq olacaq. Söhbət burada üst mantiyadan gedir. Hələ alt mantiyadan getmir. Deməli, üst mantiyanın üst bərk hissəsinin altına düşən kimi burada bir dənə sərhəd var. Bu sərhədin adı Benyovdur. Benyovun altında Astonosfer var. Astonosferin altında Gutenberg var. Yadınızda qalsın. Deməli, bundan əlavə gör bir dənə söz deyirəm, ona bax eləsən. Bax, bu çökmədir, qranitdir, bazaltdır. Bir də üst mantiyanın üst bərk hissəsidir. Bunlar birləşib litosferi yaradacaq. Litosfer sözünün mənası litos, daş, sfera, təbəcə deməkdir. Litosfer yerin üst daşlaşmış, bərkimiş təbəcəsidir. Deməli, litosfer nədən ibarət oldu? Yer qabığı və mantiyanın üst bərk hissəsindən ibarət oldu və ya litosfer çökmə, qranit, bazalt, bir də üst mantiyanın bərk hissəsindən ibarət oldu. Bunu da belə yadımızda saxlayaq. Qranitlə bazaltın arasındakı sərhəddə Konrad sərhəd deyəsən, yer qabığı ilə mantiyanın arasındakı sərhəddə Moxo sərhəd deyəsən və ya bazaltla mantiyanın arasındakı sərhəddə Moxo sərhəd deyəsən, litosferlə astonosfer arasında Benyov deyəsən və ya litosferlə mantiya arasında ona da Benyov deyəsən, qorxma, beləcənə də denə. Mantiya sözünün mənası manto sözündən götürülmüşdür, örtük deməkdir. Belə yadımızda saxlayaq. Mantiya nisbətən yüngül elementlərdən təşkil olunmuşdur. Alüminium, magnezium, silisium kimi. Alt mantiyada isə vəziyyət biraz qəliz olur. Burada təzyiq, temperatur artır və maddələrdə kipləşmə baş verir. Üst mantiyanın alt hissəsindəki sıyıqdan fərqli olaraq. Nüvədə isə konkret maddələr kipdir, ərisə də heç də axıcı deyil. Niyə axıcı deyil? Çünki təzyiq yüksəkdir. Belə ki, alt mantiyada 2900 Selsiyə qədər, 2800 Selsiyə qədər temperatur yüksəldiyi olduğu halda, xarici nüvədə bu temperatur 3500-ə, nüvənin mərkəzində isə 5000 dərəcəyə qədər çatır. Atmosfer təzyiq isə burada ümumiyyətlə 3 milyona çatır. Yəni 3 milyon təzyiqdə təbii ki, heç bir axıcılıqdan danışmaq olmaz. Nüvə ağır elementlərdən, dəmirdən, nikeldən, kobaltdan təşkil olunmuşdur. Bunu da kafamızda bir yerə yazaq. Amma mantiya isə yüngül elementlərdən. Bir də bu sözümü qulağınıza sırğa edərsiniz. Yer qabının qalınlığı, minimum qalınlığı 3 kilometrdən maksimum qalınlığı 90 kilometrə qədərdir. Ən nazik yeri okeanlarda, novlardadır. Marian novundadır. Kermadec novundadır, məsələn deyirəm. Puerto Rico novundadır. Amma ən çökək yeri Mariandadır. Sonra okeanda ən qalın yeri okean dibi sıra dağlardadır. Materiklərdə ən nazik yeri ovalıqlarda, çökəkliklərdədir. Materiklərdə ən qalın yer dağlardadır. Genel baxsaq bu prosesə, yer qabığının ən çökək, ən nazik yeri Marianda, ən qalın yeri Mərkəzi Asiyada, Himalay və Hindukuş dağlarındadır. Mantiyanın qalınlığı 2900 kilometrə qədər getdiyi halda, nüvədə isə bu rəqəm 3500 kilometrə qədərdir. Bu oldu bizim yerin daxili quruluşu. Burada Təranə müəllim, anlaşılmayan, başa düşülməyən, nə bilim, ay müəllim, bu nə idi belə falan deyəcəyimiz şey var, yoxsa başa düşürük hamısını? Təranə müəllim olmadı. Mənə elə gəlir ki,
aydındır. Amma yenə Amma də gənc müəllimlərdən bəlkə nəsə başa düşmədilər. gənc müəllim, bir adam yavaş-yavaş əlin yerə qoyub, hə, sevindirəcəm. Yaxşı, gənc müəllimlər. Boynuma qoymusunuz ya ağır çəkdim. Bəli, albiçək olmalıdır. Təşəkkür ederim. Deməli, Təran müəllim, məncə siz deyirsinizsə belədir, sizin təcrübəniz daha çoxdur. O gənc müəllimlər də albiçəyə qatılıb onun sözünə dəstək olarlar deyə düşünürəm. Davam eləyək. Yer qabığını təşkil edən süxurlar. Yer qabığını nəsə orada səhv olsaydı, yəni ki, Təranə müəllim onu görüb deyərdi ki, ay müəllim bunu belə edək. Yer qabığını təşkil edən süxurlar, maqmatik süxurlar var, metamorfik süxurlar var, bir də çökmə süxurlar var. Birinci danışaq maqmatik süxurlardan. Yer qabığında ən çox yayılmış süxur maqmatik süxurdur. Yəni maqmatik süxur metamorfikdən də, çökmədən də daha çoxdur. Yaxşımı? Bunu belə yadda saxlayaq. Maqmatik süxurlar bölünür iki yerə. İntruziv və effuziv olaraq. İn sözü ingilis dilində içində, dadə, yəni yerin içərisində qalan, dərinlikdə qalan intruziv. Buna dərinlik süxurları da deyəcək. İndən yadında saxla. Effuziv E hərfi, eşiyə çıxan effuziv. Eşiyə çıxırsa, çölə çıxırsa bu nə olacaq? Səth süxurları olacaq, yadımızda saxlayaq belə. İntruziv süxurlar yerin dərinliyində, torpağın altında kip şəkildə qalıb soyuyur. Deməli, kip olacaq, məssiz olacaq, çünki orada sıxılıb axı. Su keçirməyən olacaq və intruziv süxurlara aiddir qranit, diolit, litolit, itolit, qabro kimi süxurlar. Effuziv isə dışarıya çıxdığına görə, səthə çıxdığına görə bu məsaməli olacaq, bu su keçirən olacaq, bu yumşaq olacaq. Nəyə nisbətən yumşaq? Ta durub bu çökməklə müqayisə eləmirim də bunu. Yəni mən bunu intruzivlə müqayisə eləyirəm. Başa düşdünüzmü? Yəni kifayət qədər bərkdir. Kifayət qədər sıxdır çökməklə müqayisə. Amma intruzivlə müqayisədə belədir. Maqmatik süxurlara rast gələcəm dağlarda və yaylalarda. Maqmatik süxurların olduğu yerdə filiz mənşəli faydalı qazıntılar platformanın, geosinknalın qalxan sahələrində olacaq. Ay müəllim, niyə dağlarda, yaylalarda, qalxanlarda filiz olacaq desən, ay müəllim sənə izah verəcək ki, yadına gəlirsə 6-7 milyard il bundan əvvəl yerə meteoroidlər gələndə onlar gəlib harda yerin nüvəsində başladı, neynədir? Daxilə qaçma qüvvəsi də toplandı bura, əridi burada, mantiya, sıyıq, eləmi? Bunun tərkibində neynədir? Həmin o dəmirlər əridi. İndi buradan vulkan püskürdü mü dışarıya, çıxdı mı çölə? Vulkanın püskürüb çölə çıxıb yaratdığı bu dağ, həmin bu dağın içərisində lavanın soyuyur, lavanın içərisində mantiyadan nə gəlmişdi bura? Ərimiş halında olan filiz gəlmişdimi? İndi bax ona görə dağlarda mən nə axtaracam? Filiz axtaracam, dəmir axtaracam, qızıl axtaracam, boksit axtaracam, alüminium axtaracam və s. və ilaxıra. Növbəti süxur çökmə süxurlardır. Çökmə süxurlar böləcəyik iki yerə. Deyəcəyik ki, bir üzvi mənşəli çökmə süxurlar, bir də qeyri üzvi çökmə süxurlar. Üzvi mənşəli çökmə süxurlardan danışanda yenə buna qısaca olaraq ay müəllim üzvlərə aiddir yanarlar, neft aiddir, qaz aiddir, torf aiddir. Yaxşımı? Bunlar olacaq üzvü mənşəli. Qeyri üzvlərdən danışanda qeyri üzvləri böl iki yerə. Bir qırıntı tərkibli denə. Qeyri-üzvüdür bu, qumdur, çınqıldır, çay daşıdır, cildir, lildir. Kimyəvi mənşəlilər isə qısaca olaraq suda həll olanlar denə. Buna nə aiddir? Əhəng daşı aiddir, buna nə aiddir? Təbaşir aiddir, buna nə aiddir? Dolomit aiddir, buna nə aiddir? Mergel aiddir, buna nə aiddir? Cips aiddir. Aydın oldu mu? Bəs deməli, metamorfik nə deməkdir? Metamorfik deməli, çevrilmə, dəyişilmə deməkdir. Yadınızda qalsın, bir süxur yerin altında, dərinlikdə qaldı, soyudu. Bu oldu, qaldı, soyudu. Bu oldu intruziv. Yox, soyuyub, dəyişilib, çevrilib, öz xüsusiyyətini itirib, başqa xüsusiyyət özündə cəmləşdirirsə, buna metamorfik deyəcək. Metamorfik sözünün mənası çevrilmə, dəyişilmə deməkdir. Burada nə verəcək baş? Qranit çevriləcək qneysə, qum çevriləcək kvarsitə, qrafit çevriləcək almaza, daş kömür çevriləcək almaza, daş kömür çevriləcək qrafitə. Burada deməli, bu yazım deyəcəm, gil,
çevriləcək gilli şistə, kristallik şist çevriləcək fillitə, əhəng daşı çevriləcək mərmərə. Bəs eləyər məncə bunlar. Burada beyninizi yandıracaq bir dənə şey ola bilər ki, müəllim burada 2 dənə şey yazdınız. Deməli, qrafit almaza çevirir, daş kömür almaza çevirir, daş kömür həmçinin qrafitə çevirir. Buradan nə öyrəndin? Öyrəndin ki, qrafitdən almaza, qrafit özü də metamorfikdir, almaz özü də metamorfikdir. Burada metamorfikdən metamorfikə keçməkdir. Məsələn, qranitin qneysə çevrilməsi maqmatikdən metamorfikə keçməkdir. Qumun kvarsidə çevrilməsi çökmədən metamorfikə keçməkdir. Yeganə budur ki, yəni bizə lazım olan bildiyimizdə, yəni araşdırsa geoloq deyilik də bizə, araşdırsa çox belə şeylər çıxar. Qrafit almaza çevirir. Daş kömür lazım olan temperaturu götürəndə özü almaza çevrilə bilir. Amma o belə deyək, xarakteri ki, özündə cəmləyə bilmirsə, özü yavaş-yavaş qrafitə çevrilir. Qrafitdə özü yavaş-yavaş almaza çevriləcəkdir. Bu belə. Suxurlarla bağlı bir də bunu deyirəm, yadınızda saxlayın. Deməli, nə var? Ağır maddələrin nüvəyə, yüngül maddələrin səthə çıxmasına deyirlər diferensasiya. Bunu belə bilin. Suxurların yaşını 2 cür təyin edirlər. Bir var, deməli, nə? Mütləq yaş, bir də var nisbi yaş. Əgər suxurların tərkibində radioaktiv maddələrin parçalanma müddətinə görədirsə, radioaktiv maddələr. Bu olacaq bunun mütləq yaşı. Nisbi yaş nədir? 1. Yatım ardıcıllığına görədir. Ya məsələn, necə? Deyək ki, suxurları böldüm bu qaydada. Deməli, burada sarı rəngdə olan suxur var, burada yaşıl rəngdə olan suxur var və burada mavi rəngdə olan suxur var. Yatım ardıcıllığı. Ən üstdə yatan suxur sarı suxurdur. Deməli, sarı suxur ən cavandır. Ən altda yatan suxur göy suxurdur. Göy suxur isə ən qədimdir. Bu yatım ardıcıllığına görədir. Tamam mı? Burada suxurun yaşını görsən demək olmur. Sadəcə olaraq bu bundan cavandır, qocadır. Misallarını çəkəcəyik bu qaydada. Ona görə buna nə deyirik? Nisbi yaş, nisbətdə. Bir də suxurların tərkibində bitki, heyvan, fosilləri, qalıqlarına görə təbii ki, o da olacaq nisbi yaşı. Bu da belə. Suxurlar da getdi işinə. Növbəti gəlir dağlar. Gəlin görək bu dağlarda tema necə olacaq. Deməli, yoldaşlar, dağlar birinci hündürlüyünə görə bölünür 3 yerə. Alçaq dağlar var, orta dağlar var, bir də yüksək dağlar var. Alçaq dağların hündürlüyü 200 metrdən. Söhbət burada, bilirsiniz, deməli, deyə bilərsən ki, yəni, Boliviyada, təbii ki də Boliviyada olmayacaq, Nepalda, Azərbaycandan danışırıq biz. Alçaq dağlar 200 metrdən başlayır 1000 metrə qədər, orta dağlar 1000 metrdən başlayır 2000 metrə qədər davam edir. Yüksək dağlar isə 2000 metrdən daha hündürdə olan dağlar olacaqdır. Bu hündürlüyünə görə. İndi isə dağların mənşəyinə görə qruplaşdırsaq, deyəcəyik ki, bir var vulkanik dağlar. Vulkanik dağlar adı üstündə vulkan püskürdü. Ya Allah, bir dənə belə bir dağ əmələ gəldi. Görürsən, bu dağ sıra dağ deyil, bu dağın zirvəsi yoxdur, çaladır. Aydın oldu mu? Və bir də var, deməli, vulkanik dağ, bir də var tektonik dağ. Tektonik dağlar litosfer havalarının hərəkəti nəticəsində qırışıb yer qabının qırışması nəticəsində yaranmışdır. Tektonik dağları böləcəyik 3 yerə. Tektonik dağlar olacaq qırışıq dağlar, tektonik dağlar olacaq faylı dağlar, tektonik dağlar olacaq qırışıq faylı dağlar. Qırışıq dağlar cavan dağlardır. Hansı ki, bu dağlar alt dağ əmələ gəlməsində yaranır. Faylı dağlar qədim dağlardır. Hansı ki, bu dağlar Kaledonda Hertsində yaranıb. Qırışıq faylı dağlar isə Kaledonda Hertsində yaranmış, Alpdə yenidən cavanlaşmış dağlardır. Bunlar Altay, Sayan, bir də Tianşan dağlardır. Bunlar estetik əməliyyat eləyən dağlardır. Yaxşımı? Bəzən görsən ki, yoldaşlar nə deyir? Bunlar cavan dağdır. Tianşan. Bu dağlara sən cavan dağ deyə bilmərsən. Çünki bu şəxsiyyət vəsiqəsinə baxırsan, görürsən nədir? Yazılıb illaf qabaq. İllaf qabaq yazıbsa, həmişə deyirəm, uşaqların yadında qalsın. Ajda Pekkan 90 yaşı var köpəyin qızına. Amma baxsan 15 yaşında qız oxşuyur. Sən Ajda Pekkan 15 yaşında qız oxşuyur deyə buna cavan deyənmərsən də. Şəxsiyyət vəsiqəsinə yazılıb 1990-cı il. Ona görə bu Altay Sayan Tianşan da
Qədim dağdır. Amma yenidən fəallaşmış dağdır. Okeymi? Bu da getsin işinə. Sonra danışım sizə zəlzələdən qısa özət keçək. Zəlzələ nədir? Zəlzələ yer səthinin anidən titrəməyidir. Zəlzələni öyrənən elm seysmologiya adlanır. Öyrənən adam seysmoloq adlanır. Zəlzələni ölçən, qeydə alan, yazan cihaz seysmoqraf adlanır. Zəlzələnin gücünü təyin edən cihaz Richter şkalasıdır. Zəlzələnin dağıcı gücünü ölçən Merkallidir. Eyni zəlzələ gücünə malik olan nöqtələri birləşdirən xətt izoseistlərdir. Düşün ki, bura yerin səthidir və zəlzələ baş verir. Zəlzələ buradan başlayır, gəlir, çıxır yerin səthinə. Yerin səthinə çıxdığı yerə E hərfi ilə eşik epicenter deyəcəm. Yerin altında qalan hissəsi isə hiposenter adlanır. Deməli, yoldaşlar, yadımızda saxlayaq ki, epicenter zəlzələnin mərkəzidir, yəni ən yaxın proyeksiyadır. Hiposenter yadımızda saxlayaq ki, zəlzələnin başladığı yerdə ata ocağıdır bura. Yaxşımı? Zəlzələ ocağı adlanacaq bu hissə. Yadınızda saxlayırsınız ki, zəlzələnin hiposenteri 10 kilometr dərinlikdə olanda buna səthi zəlzələsi deyəcəm. 60 kilometr dərinlikdə olanda buna normal zəlzələlər deyəcəm. 300 kilometr dərinlikdə olanda buna dərinlik və ya aralıq zəlzələləri deyəcəm. 700 kilometr dərinlikdə olanda isə buna çox böyük dərinlik zəlzələlərini deyəcəm. Bu da belə. Zəlzələlərin çox olduğu yerlər geosinklinal ərazilərdir. Yadımızda saxlayaq. Zəlzələləri çox olan ölkələr istəsə, Peru denə, Çili denə, Meksika denə, gəl buradan İtaliya, Yunanistan, Türkiyə, Azərbaycan, Ermənistan denə, get burada Türkmənistan, Aşqabat batan kimi batdığından danış, gəl İndoneziyaya, gəl Yaponiyaya, gəl Filippinə, danış ki, zəlzələlər buralarda belədir, elədir. Çini də unutma bu arada. İranı unutduq deyəcəm. İranı da unutma bu arada. Deməli, zəlzələ olma ehtimalı olmayan ölkələr, ehtimalı deməyək, yəni zəif olan ölkələr deyək, daha niyə olmur? Çünki bal gibi də olur. Avstraliyanı denə, Kanadanı denə, gəl Braziliyanı denə, get buradan Almaniya, Polşa, Çexiya, Slovakiya, Belarusiya, Estoniya, Latviya, Litva, Norveç, İsveç, Finlandiya, Rusiyanı, Hindistanın bir hissəsini, Ərəbistanı neynə vurğula ki, buralarda zəlzələlər demək olar ki, olmur. Və ya çox zəif olur. 1-3 balıq, hansı ki bunu töyüqcücə balıq pişik hiss eləyəcək dərəcədədir. Sonra növbəti mövzu olsun vulkan. Gəl görək bu vulkan nədir? Dedim, bayaqlam dağlarda bir kəlmə. Deməli, yoldaşlar, bax. Vulkan nədir? Lavanın püskürərək yer səthinə çıxıb, kəsilmiş konusa bənzər relyef əmələ gətirir. Görürsünüz ekranda zaten şəklini. Həmin bax bu relyef forması vulkan adlanır. Lavanın gəldiyi yer aydın məsələdir ki, bura olacaq nə? Vulkanın ocağı, ata ocağı buradır. Vulkan ocağı harada yerləşir? Sıyıqdır axı bu. O dəqiqə deyək ki, ay müəllim, üst mantiyanın sıyıq hissəsində yerləşir bu. Lava burada sıyıqdır ki, baba qalxıb ətrafa yayılıb bu. Odlu mayı adlanıb lava qurudu çevrildi bazalta. Lavanın çıxdığı bax bu mavi rəngdə olan hissə var, bu boğazdır. Lava burada paydada var, püskürdü belə, tıxac yarandı və elə bir ki, sıxlıq yaranır, gedə bilmir. Özünə yandan bir dənə belə boğaz açır, dolur bunun içinə, gəlir və çölə çıxa bilmir, qalır bu hissədə belə içinə soyuyur. Soyuduğu yerdə günbəzə bənzər relyef forması əmələ gətirir ki, buna da deyirlər NEKK. Lavanın zirvəsində yaranan bu çökəkliyi görürsünüz. Bu çökəklik adlanır krater. Krater əgər 1,5 kilometrdən böyük olarsa, o zaman buna deyəcəm kaldera. Yaponiyada Aso vulkanı, Filippində Apo vulkanı, Havay adalarında Mauna Loa, Mauna Kea vulkanlarına denək ki, krateri kalderadır. Kiçik, xırca, məhəlləvi, balaca bir şey olanda isə ona denə MAR denə. Eyfel vulkanının marı Avropada vurğulaya bilərsən, Almaniyada. Sonra, deməli, lavasına görə biz vulkanları böləcəyik 2 yerə. 1, lavası sıyıq olanlar, 2, lavası qatı olanlar.
Lavası sıyıq olan vulkanlara əsası denə, Havay tipli vulkan denə, nə bilim qalxan, vari vulkan denə, İslandiya adasında Hekla Barbardungonu denə, Havay adalarında Mauna Loa, Mauna Kea, Kleoanı denə ki, bunlar lavası sıyıqdır, əsası tərkiblidir, qalxanvaridir, hündürlüyü azdır, diametri çoxdur. Lavası qatı olan vulkanlara stratovulkan denə, turf tərkibli vulkan denə. Deməli, lavası qatı olduğundan qatı nə idi? Lavası sıyıq olduğundan axıcılığı olmayacaq, hündürlüyü çox olacaq, diametri az olacaq. Məsələn, Kilimancaronu denə, Etnanı denə, Strambolini denə və s. və ilaxıra. Vulkanları da bəzilərini deyim biləsiniz. Şimali Amerikada bax bu zonada var. Venni, Aminov, İlli, Amna, Reyni, Şasta, Kolima, Orisaba, Popocatépetl, Taxamuco, Momotombo, Managua vulkanları var. Cənubi Amerikada Ekvadordan şimalda qalan vulkanı Ruisi unutma. Cotopaxi var burada. San Pedro var burada. Llullaillaco vulkanı var burada, yadınızda qalsın. Getdin Afrikaya, ekvatordan yuxarıda qalan Kamerun vulkanı, ən çox yağıntı burasına düşür, 10.000 millimetr. Nəysə, beynimizi qarışdırmayaq. Burada Kamerun vulkanı var, burada Kilimanjaro var, 5895 metr. Buradan 4000 çıxanda 1895 metr qalırdı, Ural dağları qalırdı, Narodnaya zirvəsi qalırdı və s. və ilaxır. Nəysə, deməli Kilimanjaro, Karasimbi vulkanlarını vurğulayacağıq, gedəcək işinə. Getdik Avropaya, İslandiyada nə var idi? İslandiyada Hekla, Barbardungo, Eyjafjallajökull vulkanı var. Düş oradan Siciliya adasına, Etna, Apennin yarımadasına Vezuvi vulkanı var. Stromboli adasında Stromboli vulkanı var. Kamçatka'da Kulitsepkaya, Sopka, Korona, Sopka, Yaponia'da Aso, Fujiama, Filippin'de Apo, Pinatumbu, Zonda arxipelagında Semeru, Kerenci, Agung, Selement, Krakatau vulkanı, Yeni Zelandiyada Ruapehu vulkanı, Antarktidada Erebus, Terror vulkanlarının adlarını yadımızda saxlasaq, məncə kifayət eləyər bu qədər. Vulkan adı bəs eləyər. Sonra İleski, bir də danışım nə? Litosfer tavalarının hərəkəti. Deməli, yoldaşlar, yer qabığından fərqli olaraq litosfer tavalara bölünür. Ay müəllim, acaba o nə cür, necə, niyə, nə səbəbə olur? Ay müəllim, onda deyəcək ki, bala bax, çökmə, qranit, bazalt. Üstə gələk. Üst mantiyanın bərk hissəsi. Bunlar birləşib sənə yaratmışdı nəyi? Litosfer təbəqəsin. Aydın oldun, bax bu litosferdir. Çökmə, qranit, bazalt, üstə görə üst mantiyanın bərk hissəsi. Bu nədir? Litosferdir. Yerin daşlaşmış, bərkimiş təbəqəsidir. Bəs bu litosferin altında nə var idi? Var idi Benyov sərhəd, var idi astonosfer. Burada nə baş verir? Burada maddələr mübadiləsi gedir və bu elementlər, maddələr üstə doğru, şimala, cənuba doğru sıxılma yaradır. Astonosfer litosferi başlayır, neyniyir? Parçalayır, bölür. Elə bir ki, əlindən yekə biri boşqab düşür, qırılır. Boşqab olur nə? Xırda, pul yox da. Xırda olur, iri parçalara ayrılır. Aydın oldu mu? Bunu deməmişdən əvvəl öncə deyim ki, iç quru sahəsinin adı Pangeadır, eləmi? İç quru sahəsinin adı Pangeadır. Pangea bölünür Lavrasiya, Pangea bölünür Hondvanaya. Lavrasiya bölünür Şimali Amerika və Avrasiya, şimal materikləri. Hondvana bölünür Cənubi Amerikaya, Afrikaya, Avstraliyaya, Antarktidaya. Nəsə qaldı elə bil, yox, 4 dənəsi saydımda. Hə, bir də şeyləri, Ərəbistandan Hindistana. Ərəbistanla Hindistan sonradan əl-ələ verərək Avrasiyaya pənah gətirərək onun ögey platformu lığını ögey övladlığa götürür də o şum Avrasiya bunlar. Gir bura, Ərəbistandan Hindistan. İndi litosfer tavalarının hərəkətindən danışıram. Litosfer tavalarının hərəkəti bizə məlum olan, sizə bilməli olduğunuz, mənim bilməli olduğum konvergenti var. Yəni toqquşma dediyimiz isə, bir də divergenti var. Divergent ayrılma dediyimiz isə indi danışacaq. İndi danışaq konvergentdən. Konvergent.
Yəni litosfer havalarının toqquşma zonası. Baxaq görək burada nə verəcək baş. Düşün ki, elə bax, elə bax. Bu okean yer qabığıdır. Bu da olsun materik yer qabığı. Tasvir tavası daha doğrusu. Bunlar üz-üzə gələcək, konvergent eləyəcək. Konvergent eləyən zaman təbii ki, burada okean yer qabığı nazikdir axı. Bu nə edəcək? Gömüləcək belə üzü aşağıya doğru. Üzü aşağıya doğru gömüləcək. Su da gəlib girəcək bura. Fikir versən su doldu bax bu çökəkliyə. Və burada nə yarandı? Burada bir dənə nov yarandı. Hansı novdur bu? Peri novudur, Çili novudur bu. Hansı novdur bu? Kermadek novudur, Marian novudur, Filippin novudur, və s. və ilə axırı da. Yəni gömüldü nov yarandı. Həmin bu gömülmə prosesi subduksiya adlanır. Tamam mı? Və gömülür alta, alta gömüldükcə də materik yavaş-yavaş sıxdı, qaldırdı yuxarı. Burada nə yarandı? Dağ yarandı. Yaxşımı? Məsələn, bu tavanın adına denən Naska, bu tavanın adına denən Cənubi Amerika. Bax, bu gömülmə prosesi, subduksiya prosesi, Naskanın gömülməsindən Peru və Çili novu qalxmasında isə Ant dağları. Deməli, bu hara gömülür? Bu gömülür, gəlir, bilsən hara? Üst mantiyanın sıyığına başlayır, əriyir. Düşün. Əridi, buradan vulkan püskürəcək. Bax, fikir verir, vulkan buradan püskürdü. Burada da nə baş verir? Dövran baş verir. Bildiniz, çox illik dövrandır bu. Ritmilikdir. Deməli, suların təzələnməsidir də. Ant dağlarında vulkanlar bax belə oldu, püskürdü. Ruis oldu, Kutupaki, San Pedro, Lyulya, Alyako vulkanları. Aydın oldu. Bu nə oldu? Okeanla materikin toqquşması. Bir də görək materiklə materiki toqquşduraq. Bunlar görsən ikisi də güclüdür, eyni ölçüyə malikdir, təqribən qalınlıqları eynidir və bunlar üz-üzə gələndə bir-birinə güc gələ bilmirlər. Neynirlər? Əl-ələ verirlər, kəllə-kəlləyə dəyib, qırışıb qalxırlar üzü yuxarı. Bu kolliziya prosesidir. Burada novzat yoxdur, çünki gömülmə yoxdur təbii ki. Afrikada Ərəbistandır, Hind, Avstraliyadır. Gəlir Avrasiya ilə kəllə-kəlləyə dayan zaman burada bir dənə belə bunun gözünün altı qıpqırmızı qızarır bu qaydada. Nə yaranır? Dağlar yaranır. Hansı dağlar yaranır? Burada Piriney, Apennin, Balkan, nə bilim Qafqaz, Pont, Tavr, Zagros, Himalay, Hindikuş, Atlas dağlarını yenədir yaranmış oldu. Bu nə oldu? Bu oldu deməli litosfer havalarının toqquşması. İndi isə danışaq litosfer havalarının ayrılmasından. Yox, bunu belə eləmək, bunu sarı eləmək. Bura çəkək litosferi. Bunun da üstünə çəkək okeanın suyunu. Bunun da altına tökək mantiyanı, suyu halında. Görürsünüz buranı. Bax, o sarı okean yer qabığıdır. Tamam mı? Bunlar bir-birindən aralandı. Bu çıxdı, getdi bu tərəfə, bu da getdi bu tərəfə. O zaman nə baş verəcək? Bax, buradan bu qırmızı odlu mayəni görsən, hop, sürdü, qalxdı yuxarı. Bu qaydada. Belə bu qaydada. Bu mavi rəngdə çəkdiyimdə okeanın suyudur. Tamam mı? Qırmızı xətlə çəkdiyim də şeydir, nədir, zaddır, mantiyadır, lavadır. İndi bax, deyək ki, bu yaşıl adam görsən suyun altında durub baxır. Suyun altında durub baxanda bu qırmızının nə kimi görəcək? Görəcəkmiş ki, bir, orta okean sıra dağlarıdır onlar. Bunu görəcəkmi? Nədir da, düzdürmü? Bu qırmızı suyun altında durub baxanda elə görəsən. Sonra bax, bu aralar var, bu fikir versən, bu aralar. Onlar nələrdir? Rift dərələridir. Aydın oldu mu? Sonra bu yaşıl adamı çıxarsam suyun üzünə kə, biraz da buradan bax. Bu suyun üstünə çıxan bu qırmızıları görür belə. Suyun üstünə çıxan bax bu qırmızı nələrdir? 3. Vulkanik adalardır bunlar. Deməli nə öyrəndim? Öyrəndim ki, divergent zonada orta okean sıra dağları yaranır, rift dərələri yaranır, vulkanik adalar yaranır. Ay müəllim, hansıdır bu vulkanik adalar? Ay müəllim deyir ki, ay bala, İslandiyadır, Azordur, Müqəddəs Yelenadır, Vozneseniyadır, Tristan da Cunha'dır, Pasxadır, Galapagosdur, Havay adalarıdır. Bunlar divergent zonada yerləşən adalardır. Bir bunu öyrən, bir də konvergent zonada yerləşən
Ay, yaz görüm. Ali. Oy, bu ne da? Müşteri bu. Ha, Aleut'tu, Kuril'di, sonra Japon'du, sonra burada Filipin'di, sonra burada Marian'dı, sonra burada Kiçik Antil'di. Bir de yoldaşlar, bunu mən sizə deyim, bunu məndən başqa bir də kim bilir, bilmirəm kim bilir, heç kim bilmir. Hər ağzına gələn bir şey deyir, bax yadınızda saxlayın. Bax burada Marian Nov var. Ha, Marian Novu Marian tavası ilə saç dökən tavasının toqquşmağından yaranıb. İki eyni tipli, yəni okean tavanın toqquşmağından yaranıb. Gah Filippin deyirlər, gah Avrasiya deyirlər. Hər ağzına gələni sayaqlayır. Amma mən sizə deyirəm, heç bir yerdə də yazılmayıb, heç bir kəs də deməyib. Bir iki dəfə ola bilər Facebookda o müəllimlərin müzakirə etdiyi qrupda Filippin Avrasiya zat yazanda mən demişəm ki, bu Marian tavası ilə saç dökən tavasının toqquşmasıdır. Bunu yadınızda saxlayın siz. Yaxşı, bax bu Marian Novunun yaranması. Bu belə. Bura qədər kifayətimizdirmi acaba? Yoxsa davam edək?